bir pisli yaxşıdır özünə, mənim dəxilisi yoxdur. Mən bir Azərbaycanlı kimi, mənim vətənimdə yaşayan bir oğlanı söyürlərsə, mənim qanım bunu, mənim götürmür bunu mənim. Götürmür də mən götürmürəm. Kim götürür özü bilər. Mənə pis təsir edir. Başa düşdünüz? O oğlandır, o kişidir, o hər bir şey eləyə bilər. Verən iti hər bir kəs. Kişi itə də tamah salan bir varlıqdır. Kişi kişidir, kişini heç kəs məcbur soxmayıb ora. O insanlığından, kişiliyindən susursa, o demək deyil ondan istifadə eləmək lazımdır. O da istəcə geri gəlsə çıxıb çox şey danışa bilər. Danışmır niyə? Kişiliyindən danışmır. Oğlan var ki, çıxır 500-də 5-in qoyur, gözdən salmaq üçün hər şeyi danışır. Necə ki, o oturdu 130 minin içində, gözdən saldı, atdı bir saniyə içində, söydü, batırdı, qoydu ora. Onu eləmək asandır. İstəsə eləyərdi, amma eləmədi. Mənim özümə görə izləyicim, özümə görə dəstəkçim, özümə görə tanınıram, mən niyə kiminsə paxıllığını çəkməliyəm? Paxıllıqca deyirəmsə Allah mənim əzizim əlimdən alsın, o müqəddəs Quran mənə qənim olsun. Yox, siz mənə yalandan burada yazırsınızsa əzizlərimiz ölsün. Mənim sadəcə bir yetim götürmür ki, mənim Azərbaycan oğlumu kürtlər orada qoyublar, şəklini, anasını, batısını, nəslini, kökünü, hər bir şeyini söylürlər. Hər gün qoyurlar o şəklini orada söylürlər, niyə görə? Hansısa bir qaşıq aldığa görə. Ayıbdır. Ayıbdır. Bir dəfə qız video çəkib paylaşmadı. Məni bağışladınız, bağışladınız. Allah canınızı sağ eləsin. Heç olmasa Sabiri də söyməyin. Liftə onu tək soxmamışdım mən. Məcbur eləməmişdi məni liftə. Bir bunu de də, bir dillən də. Bir ildən çox Azərbaycanda yaşadım. Buranın çörəyini yedim. Bir dillənsən, bir video çəksən, yapışmısa bu pürkin ikindən nə olub?